Uzun illərdir uşaq bağçasının olmamasından əziyyət çəkən Qazax rayonunun Çaylı kəndinin 7705 nəfər əhalisi var. Kənddəki məktəbin olmasına baxmayaraq uşaq bağçası və körpələr evi yoxdur. Bəli, biz birinci sinifi götürəndə böyük problemlərlə üzləşirik. Çünki uşaqlar bağça təhsili görmürlər. Birbaşa ana himayəsindən çıxaraq məktəbə gəlirlər. Ona görə də biz sinif müəllimlərinin üzərinə böyük yük düşür. Xahiş edirəm, çox-çox xahiş edirəm, bizim kəndimizdə bağça açıla. Onda daha gözəl effekti olar siniflərin, daha gözəl şəxsiyyətlər yetişdirə bilərik. Bu uşaqların gələcəyi daha gözəl ola bilər. Ağstafa rayonunun Gürcüstanla sərhəd bölgəsində yerləşən Ağgöl kəndində isə vəziyyət daha acınacaqlıdır. Kənddə uşaq bağçasının olmaması bir yana, birinci, ikinci, üçüncü, hətta dördüncü siniflər bir çox hallarda birlikdə təhsil alırlar. Uşaqlarımızın bağçadan gəlmək, bağça olmadığına görə, ona görə bizdə çətinliklə yaradır məktəbə gələn uşaqlar. Həm birbaşa gəlir də, özü kənd uşağıdır. Yəni, şəhər uşağı deyil ki, kimsə bağçadan gələr, çox problem yaradır, çox problem. Hələ ki, çətinlik çəkirik. İmmində, bax, bu birinci ilə üçüncü maa çox çətin gəlir ki, nəyə görə? Birincilər, bax, budur, kənd uşağıdır. Heç oturuşunu zorla öyrədirik, o da qala ki, hələ bunun dərsini, ikisinin bir dərsini. Gördüyünüz kimi, Ağstafa rayon Ağgöl kənd inzibati ərazi idarəsində nümayəndəsi də iş vaxtı olmasına baxmayaraq yerində olmadı. Qeyd edək ki, 3 mindən artıq əhalisi olan Ağstafa rayonunun Muğanlı kəndində də uşaq bağçasına ehtiyac var. Bizim kənddə uşaq bağçası yoxdur. Bu, bizim uşaqlara çox pis təsir edir. Belə ki, uşaqlar məktəbə hazırlıqsız gedirlər, bağça görmədən gedirlər. Ancaq bizim bağça üçün kənddə əvvəldən də olubdur, yerdə var, kadrlarımız da var. Buna baxmayaraq, bizdə bağça yoxdur. Uşaq bağçası vacib lazımdır. Elə uşaqlar var ki, buradan poli kəndinə gedirlər. Yəni, bu da əhali arasında çətinlik yaradır. Bu kəndlərdən fərqli olaraq 3330 nəfər əhalisi olan Ağstafa rayonunun Poli qəsəbəsində iki uşaq bağçası və körpələr evi fəaliyyət göstərir. Muzdə hər halda 20 nəfər uşaq olmalıdır. İndi bura, nəfər hər halda 7 nəfər iştirak edir. 5 yaslı bağçasında 15 uşaqdır. Hal-hazırda indi 6-sı. Bağçamız 2 qrupdan ibarətdir, 35 nəfərlikdir. Qeyd edək ki, biz Ağstafa rayonunun Poylu kəndinin uşaq bağçasındayıq. Ağstafa rayonunun Poylu kəndində 2 uşaq bağçası yerləşir ki, hər uşaq bağçasının arasında təxminən 50 metrdən də az bir məsafə var. Əksər kəndlərdə isə, hətta Ağstafa rayonunun bəzi böyük kəndlərində isə demək olar ki, uşaq bağçası tamamilə yoxdur. Şalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.